Salam dəyərli müəllimlər. Bugünkü mövzumuz onlayn dərslərimiz haqqında olacaq. Deməli, onlayn dərslərimiz hansı təzədir keçirilir, onlayn dərslərimizin gedişatı necədir və sizdən gələn sualları cavablandıracam ki, onlayn dərslərlə bağlı verdiyiniz sualların hər birinə sizlər üçün aydınlıq gətirəcəm. İlk öncə onu qeyd etmək istəyirəm ki, bizdə onlayn canlı yayım üzərindən keçilir. Yəni YouTube üzərindən canlı yayım çərçivəsində dərslərimiz keçilir, təəssür və bu necə olur? Deməli, Mənnələr, sizin qrup WhatsApp qrupu formalaşır və dərslərin vaxtları təyin olunur. Məsələn, həftədə 2 dəfə, 2 saatlıq olmaqla dərs vaxtları, dərs müddətləri təyin olunur. Və həmin dərs müddətlərində hamo bir nəfər kimi olur qrupda və mən qrupa canlı yayımın linkini atıram. O canlı yayımın linki yalnız sizin qrupa məxsusdur. Yəni heç kim başqa izləyə bilməz və videonun dərsin gedişatında da canlı yayımın videosu sizlərdə qalır. Bu müddəti yoxdur, yəni dərs nə vaxt imtahan olacaq, o qədər o vaxta qədər videolar sizlərlə qalır. Bu birinci. Canlı yayımın digər video dərslərdən fərqi nədir? E, yəni ona aydınlıq gətirək. Canlı yayımda siz hər biriniz məsuliyyətli şəkildə e, kursa gedər kimi dərsdə olursunuz və tapşırığı yerinə yetirirsiniz. Və belə deyək, sizin hər hansı bir sualınız meydana çıxırsa, dərsin izahında, dərsin belə deyək, nəzəri hissəsinin izahında sualınız meydana çıxarsa, müəllim mən bu qaydədəyiniz qaydanı başa düşmədim. Və mən komment bölməsində yazırsınız, mən komment bölməsini izləyirəm. İzləyirəm komment bölməsini və sizin dediyiniz suallara aydınlıq gətirirəm. Beyninizdə o kanallıq məqamı aydınlanana qədər o sualı sizlərə izah edirəm və tam şəkildə başa düşəndən sonra keçirik digər qaydanıza və yaxud da digər sualımıza. Deməli, suallarınızı necə göndərirsiniz? WhatsApp qrupunda hər bir şəxs sualların nömrəsini, səhifəsini qeyd edir. Qeyd edir sualların nömrəsini və səhifəsini. Hər bir şəxs belə deyə fərq yoxdur. Sizin neçə dənə sualınız var. Bir dərsdə sizin 10 dənə sualınız varsa, 10 dənə sualın hamısı da izah olunur və bütün qrupun sualları izah olunduğunda, olunduğundan, olduğundan sonra keçirik yeni dərsimizə. Yeni dərsimiz izah olunur. Yenə də siz şərh bölməsində öz fikirlərinizi bildirirsiniz. "Onu başa düşdüm" və ya hələ də "Orda yazdığınız ifadəni başa düşmədim. Mən onların hər birinə aydınlıq, aydınlıq gətirirəm." Belə deyək, onlayn dərslərdə e, canlı yayımdan dərslərimizin effektivin ən azından siz e, dəstək dərslərimizdə gördünüz ki, dəstək dərslərimizdə sadəcə biz orada müəyyən mövzuları birləşdirib 14 gün ərzində bütün dərsləri keçdik. Onunla belə yenə də o videoların sayəsində yetəncə mesajlar gəldi ki, 20 yazdıq, 19 yazdıq və yaxud da 16, 17 yazanlar olub. Sadəcə o dərsə köməyiylə e, sadəcə Tüm müdaviələrdən gedir söhbət, özüm davamlılarında getmir. Yəni demək istəyirəm ki, on, canlı yayımın effektləri daha yaxşıdır. Bununla əlavə olaraq sizlərə video dərslər göndərilir. Hər hansı bir dərsin video izahları göndərilir və göndərilməyə də davam edəcək. Əlavə olaraq biz e, hansı vasitələrdən istifadə edirik, onlar artıq qruplara qoşulduqdan sonra sizlərə ətraflı şəkildə məlumat verəcəklər ansə vəsaitlərdən istifadə edirsiniz. Əlavə olaraq hər mövzunun, hər mövzuya aid sınaqları işləyirsiniz. Mövzu sınağı deyəndə, yəni 3-4 mövzunu birləşdirib ondan mövzu sınağı düzəltmirik. Yəni məsələn, bu gün deyək ki, keçmişiz addım məsələsi və ya həm də qalxlı bölmə və ya da yuvarlaqlaşdırma hərəsinə aid mövzu qutarandan sonra sizlərə həftə ərzində sınaqlar göndərilir və o sınaqların da izahları sizlər üçün qeyd olunur. Bu belə. Bununla yanaşımı qeyd etmək istəyirəm ki, yeni qrupumuz, sertifikasiya qrupumuz sentyabrın 2-si başlayacaq. Sentyabrın içindən artıq yeni qrupumuz fəaliyyətə başlayacaq, dərslərimiz keçiləcək. Onun üçün siz sentyaq birinə içində olan qrupa qoşulmaq üçün ə, ekranda göründüyü nömrələrləndən əlaqə saxlayıb qeydiyyata alına bilərsiz. Bundan əlavə bizim yeni bir belə deyək, qrupumuz var ki, yalnız sınaqlardan ibarət qrupdur ki, ödənişli şəkildə qiyməti də göstərilib. Deməli, sınaqlardan ibarət qrupumuzun mahiyyəti nədir, necə olacaq? Hər mövzu, yəni yenidiki sınaqları sistemsiz şəkildə sadəcə 20 sualdan bir sınaqlar atılmayacaq. Sadəcə sistemli şəkildə mövzu-mövzu sizlərə sınaqlar göndəriləcək. Həftədə 2 dəfə. Həftədə 2 dəfə mövzu-mövzu sınaqlar göndəriləcək. Bu qəbula qədər belə bu şəkildə davam edəcək. Mövzular bitdikdən sonra artıq biz keçəcəyik ümumi şəkildə sınaqlara və sınaqların hər birinin videosu tək-tək, hər bir sualın izahı tək-tək sizlər üçün göndəriləcək və kanalda da qəbula qədər qalacaq ki, bu da elə sizin üçün böyük bir təkrara təkan verəcək. Həmin qruplarımıza da qeydiyyatlar başladı. Eyni qruplarda qeydiyyatda alınmaq istəyirsinizsə, gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Deməli, onlayn dərslərimiz haqqında bu qədər əlavə məlumatlar öyrənmək istəyirsinizsə, e, yenə ekranda görən nömrələrinə əlaqə saxlayıb onlayn dərslər haqqında sizin beynizdə qalan qaranlıq məqamları aradan qaldıra bilərsiniz. Qoşulmaq istəsəniz, həmin nömrənin vasitəsilə qeydiyyatdan keçə bilərsiniz. Hər birinizə uğurlar arzu edirəm. Diqqətinizə görə sağ olun.